Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bildiyiniz kimi, bu yaxınlarda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev həm Sumqayıt şəhərinin 70 illik, həm də Bakı Dövlət Universitetinin 100 illik yubiley mərasimlərində çıxışı zamanı Azərbaycan Respublikasının müstəqillik ərəfəsində və müstəqillik illərinin ilk vaxtlarında baş verən proseslərə bir daha işıq tutdu. Cənab Prezident həmin dövrlə bağlı, həmin illərdə Azərbaycanda hakimiyyətdə olmuş şəxslərlə əlaqədar tarixi faktları bir daha ictimaiyyətimizin diqqətinə çatdırdı. Hətta Cənab Prezident bir məqamı xüsusilə qeyd etdi ki, bu faktları Azərbaycan gəncləri daha dəqiq bilməlidirlər. Çünki bugün müəyyən qüvvələr var ki, Azərbaycan gəncliyini öz dövlətinə və xalqına qarşı çıxmaq üçün ideoloji olaraq silahlandırır və bunu tarixi saxlaşdırmaqla həyata keçirir. Yəni, bugün Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi partiyası kimi, Milli Şura kimi ölkəmizdən kənarda Cəmil Həsənli, Sevinc Osman qızı, Qənimət Zahid, onların işlətdikləri Osman qızı, Azərbaycan Saadı, YouTube televiziyaları kimi resurslar var ki, Azərbaycan tarixini saxtalaşdırır və müxtəlif yalanlarla gənclərimizin beynini zəhərləyirlər. Və əlbəttə ki, bütün bunların da məqsədi ondan ibarətdir ki, hətta bugün müstəqilliyimizlə həmyaşıd olan gənclərimizi belə həmin illərdə baş verən proseslərin və hadisələrin mahiyyətindən bixəbər tutmaqla onların beyinlərini zəhərləmək və Azərbaycan dövlətinə, xalqına qarşı qoymaqdır. Məhz Cənab Prezidentin qarşıya qoyduğu bu vəzifədən çıxış edərək, çalışacağım ki, silsilə olaraq Əli Kərimli kimi, Cəmil Həsənli kimi onların etdiyi çıxışları ifşa edim, onların yalanlarını faktlarla sübuta yetirim. Ona görə də başlayaq. Hər gün canlı yayımlarda yalan, saxta məlumatlarla insanları aldatmağa çalışan Əli Kərimlinin ikinci yalanı güya o 20 yanvar hadisələri zamanı tankın qarşısında durmuş cəsur bir insan olmasından ibarətdir. Əziz dostlar, Əli Kərimli 20 yanvar məsələsində də qeyri-səmimilik göstərir və çox böyük bir yalan danışır. Bəli, Əli Kərimli 20 yanvar faciəsinin öncəki proseslərinin iştirakçısı olub. O, Rus KGB-sinin agenti kimi həmin dövrdə yaranmış müdafiə komitəsinə sızdırılmış bir casus idi. Təsəvvür edin ki, o Nemət Pənahlı Rəhim Qaziyev ilə birlikdə Şmit adına zavodda yaradılmış müdafiə komitəsinin üzvləri idilər. Onların əsas vəzifəsi ondan ibarət idi ki, yaradılmış o barikadalara, maniyələrə və digər proseslərə nəzarət etməli idilər. Onlar 20 yanvar faciəsindən öncə Sovet hakimiyyətinin tətbiq etdiyi komendant rejiminə baxmayaraq, onlar insanları kütləvi şəkildə meydanlara çıxmağa, meydanlardan dağılmamağa çağırırdılar. Hətta Əli Kərimlinin özünün canlı yayınlarda etiraf etdiyi kimi kütlə qarşısına çıxıb "Ay cəmaat, qorxmayın, onlar bizə güllə atmaz, tankla üstümüzdən keçməz" kimi ifadələr işlədib, daha çox insanı meydanda qalmasına nail olmağa çalışırdı. Və əlbəttə ki, bu funksiyanı da o çox uğurla yerinə yetirmişdi. Və 20 yanvar faciəsi günündə, yəni 19-dan 20-sinə keçən gecə, Müdafiə Komitəsinin aparıcı şəxslərindən olmasına baxmayaraq Əli Kərimli yoxa çıxır. Əli Kərimli yalnız 1990-cı ilin 21 yanvar tarixində ortalığa çıxır və Müdafiə Komitəsinin iclaslarına gəlir. Və təbii ki, həmin dövrdə o, Bakı Dövlət Universitetində Azərbaycan Xalq Cəbhəsinin təşkilat komitəsinin idarəyyətinin üzvlərindən biri olmuşdu. İclasa gələndə ondan soruşurlar ki, Əli Kərimli, bəs sən 20 yanvar günü haradaydın? Axı, sən Müdafiə Komitəsinin üzvüydün. Ən azından sən də müqavimət dəstəsinin içərisində olmalıydın, insanları idarə etməliydin. O, müxtəlif bəhanələr gətirməklə vəziyyətdən çıxmağa çalışır. Lakin sonradan üzə çıxan faktlar bir daha göstərir ki, 20 yanvar faciəsi öncəsi proseslərdə Əli Kərimli Rus KGB-sinin casusu kimi onlara məlumat ötürülmüş. Hətta Rus ordusuna
məxsus olan Krasnaya Zvezda qəzetində Əli Kərimlinin müdafiə komitəsinin üzvü kimi vəsiqəsinin çap olunması belə bir daha onu göstərir ki, Əli Kərimli sözün həqiqi mənasında agentliklə məşğul idi, casusluq edirdi. Və 20 yanvar prosesində xalqın qarşısında deyil, məhz xalqın arxasında durub Sovet qoşunlarına məlumat ötürməklə casusluq edirmiş. Gördüyünüz kimi, əziz dostlar, Əli Kərimlinin 20 yanvarla bağlı daha bir yalanı da ifşa olundu. Əli Kərimli özü də yaxşı bilir ki, 20 yanvar faciəsi baş gələrən günün səhərisi ilk olaraq etiraz səsini Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev qaldırıb. Məhz o, 1990-cı ilin yanvar ayının 21-də Moskvadakı Azərbaycan nümayəndəliyinə gəlir. Kadrlarda da görürsünüz ki, Heydər Əliyevin yanında kim var idi? İndiki prezident İlham Əliyev. Ona görə də Əli Kərimli heç bir halda iddia edə bilməz ki, həmin hadisələr baş verən günü o qəhrəmanlıq edib və güya Azərbaycan xalqının maraqları prizmasından çıxış edib. Bir daha onu demək istəyirəm ki, və faktlardan da görürsünüz ki, Əli Kərimli Azərbaycan xalqının ən ağır günündə belə xəyanət etmiş birisidir. Sağ olun dostlar, hələlik.